uşağa ki. Ha, belə şey ola. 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 Ha, Ne olmadı? Bir kuyasam çalıyor. Ah, sen ne yapıyorsun? Cebrail, uğraş kelmesi seni bitireceğim. Sen yap. Seni o sözü yedirteceğim sana. Sakit ya, ne ayməli? Bu uşağın mən müdafiələməyəcəm. Əhmədov Sabalazoğlu, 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 Heydər Əliyev prospekti, binaki B, mənzil 26-da yaşayıram. Probleminiz nədən bağlıdır? Problem odur ki, 1 il 7 aydır, yəni ayrılmışam həyat yoldaşımdan. Uşaqlar 1 il 7 aydır məndədir. Yəni bu iş Sabalazoğlu məhkəməsində, yəni uşağı məhkəmə verdi anaya. Ondan sonra apellyasiya şikayəti verdim, onunla da baxılmadı, o da verdi anaya. Ondan sonra ali məhkəməyə müraciət elədim, o da həmçinin. Yəni Füzuli müəllimin qətnaməsini qüvvəsində saxladı. İndi də bu icraçılar mənə şey göndərdi, yəni sən deyə, yəni... Uşağın məcbur alınması. Uşağın məcbur verilməsinə dair, bəli. Aparat getdim ora ayın 14-ü yanvar 2019-cu ildə. Oşum Şükür Orucov icra rəhbəri mən qabılımda oldu, uşaqlarım yanımda. İki oğlum da yanımda. Şükür Orucov icra şöbəsinin rəisidir. Bəli, bəli. Bu da Yəni uşaqları gördünmü? Nə dedi uşaqlar? Uşaqları gördü, yəni uşaqlar ağlayırdı. Yəni ana deyir bu sənin anındır. Yəni gəl mənimlə görüş. Uşaq gedib görüşmədi. Ondan sonra yəni uşaqlar ananı istəmir. Uşaqlar konkret ananı istəmir, bəli. Uşaqlar ananı istəmir. Bəs sizin səhərə bildiyim qədər icra şöbəsi uşaqları sizdən alıb anaya verməli. Bəli, bəli, bəli. Səhərə 24 yanında iştirak edəcəksinizmi? Xeyr xanım, teleqram vurmuşam. Bəli. Ki, növbəti prosesə yəni, təyin eləsinlər. Vəkillə müqavilə bağladım bu əsasən. Yəni, vəkilimin işi olduğu üçün yəni, həmən günü 24 yanvarda yəni, orada iştirak edə bilməyəcəyinə əsasən mən həmən günü gedə bilməyəcəyim. Gedə bilməyəcəksin. İndi hal-hazırda uşaqların yəni, psixoloji vəziyyəti necədir? Uşaqlar yəni, bir məna olaraq analarına gedir. Analarına gedmir, bəli, bəli. Bəli. Yəni sizdə qalmaq. Bəli, bəli. Uşaqların hər hansı bir Sabirabad rayon təhsil şöbəsindən mi, yəni rayondan hər hansı bir işçi qüvvəsi işləyirmi hal-hazırda uşaqlardan ki, uşaqların psixologiyasını öyrənsinlər, uşaqlardan iş aparsınlar ki, yəni yox, yox, o heç bir işçi qüvvəsi. Elə zor gücünə deyir. Deyir zor gücünə. Mən dedim ki, yəni belə qanunda zorakılıq yoxdur da. Bu mənə qayıtdı ki, qadına qayıtdı ki, keçmiş həyat yoldaşına qayıtdı ki, şeydir, sən qardaşın var, o dedi, əsgər gedir, yəni dedi, dayımdan əmindən kim var, gətirərsən ayın 24-də məcbur uşağı tutub alıb verəcəm sənə. İcra şöbəsinin rəisi? Rəisi Şükür Orucu. Şükür Orucu bu sözü dedi. Bəs siz nə fikirləşirsiniz? Səhər prosesdə iştirak edə bilməyəcəksiniz. Növbəti zamanı uşaqlar yəni sizdən zor gücünə alıb, əgər anaya verilirsə, bununla bağlı sizin fikirləriniz nədir? Yəni, mən istəyirəm ki, yəni video çəkiliş olsun. Orada, bəli. Bəli, psixoloq olsun, pedaqoloq olsun, yəni bu şeylər təyin olunsun. Xahiş edirəm sizdən. Bəli, Bakıdan kimlərin gəlməsini müraciət etsiniz ki, kimlər iştirak edəsin həmin prosesdə, yəni bununla bağlı? Yəni, müraciət edirsinizmi ki, kimlərsə gəlsin? Müraciət eləmişəm, Ədliyyə Nazirinə müraciət eləmişəm. Yəni, belə şey varmı? Ondan sonra Nurəddin Musayevə müraciət eləmişəm, hələ ki, bir nəticə əldə eləmişəm. Cavab gəlmir. Xeyr, xeyr. Hal-hazırda, indi növbətə, uşaqlar yəni, anaya getməməkdə nə səbəb görsədirlər ki, sizdə qalmaq istəyirlər? Yəni, uşaqlar bildirilir, uşaq 2 yaşları var? 6-7 yaşı var, uşağın yaşı azdır, uşaq 10 yaşında yəni, dindirilməlidir. Uşaq uşaqdır, 7 yaşındadır uşaqdır, 10 yaşındadır uşaqdır. Yəni, nə səbəb görsədirlər ki, anada qalmasınlar, sizdə qalsınlar? Uşaqlar bu az yaşında. Uşaqlar az yaşında, yaxın ki, döyülmüş. Ondan sonra, yəni, uşağa yaxşı baxmayıb, onun üçün. Yəni, uşaqda anaya qarşı məhəbbət? Məhəbbət deyilən şey yoxdur, bəli.
Deməli, siz deməli istəyirsiniz ki, hər bir şey təmin olunsun, ondan sonra uşaqlar verilsin. Bəli, bəli. Bir dənə zəhmət olmasa həmin tarixi deyərsiniz, yəni səhərki gündən növbəti dəfə nə zaman olacaq o proses? Onu bilmirəm, dələ teleqram vurmuşam, indi görək nə vaxt gələcək. Kimə vurmuşsunuz teleqramı? Sabırlar rayonun icra probasiya idarəsindən.